44 günlük müharibədə məğlubiyyətə əsas səbəb faktorlarından biri də Ermənistan Silahlı Qüvvələrində aparılan kadr dəyişiklikləridir. Kanal 13, müsavat.com'a istinadan xəbər verir ki, bu sözləri Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyan tərəfindən jurnalistlərlə söhbət zamanı səslənib. Gəlin elə müdafiə naziri və baş qərargah rəisindən başlayaq. Situasiyaya hakim olmayan və heç bir təcrübəsi olmayan adamlar səhv qərarlar qəbul etdilər, deyə Seyran Ohanyan bildirib. Onun sözlərinə görə, Ermənistan iqtidarı kadr siyasətində illərdir davam edən vəzifəli şəxsin işdən çıxarılması səbəbinin göstərilməsi və xidməti araşdırmaların aparılması kimi ənənəni pozub. Lakin, nə baş qərargah rəisi Onik Qasparyan, nə də onun müavini Tiran Xaçaturyan qovulması zamanı bu prosedurlar həyata keçirilməyib. Baş nazir əxlaqsızlığın dibinə enməkdən də çəkinmədi. Vəzifədən kənarlaşdırdığı Tiran Xaçaturyanı vaxtilə milli qəhrəman edən özü idi. Lakin heç bir səbəb göstərmədən onu işdən çıxardı. Təbii ki, bu həm ordunu, həm də baş qərargah rəisi Onik Qasparyanı hiddətləndirdi. Sonuncuya gəldikdə, yadımıza salmaq istərəm ki, məhz Nikol Paşinyan onu bu vəzifəyə gətirib və rütbə verib. Göründüyü kimi, bütün hadisələr bir adamın ucbatından baş verib, deyə Ohanyan qeyd edib. Məğlubiyyətin səbəblərinə qayıdan keçmiş nazir, xüsusilə iki şəxsin işdən çıxarılmasının döyüş əməliyyatlarına ciddi təsir göstərdiyini iddia edib. Bunlar, Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası ordusunun keçmiş komandanları Movses Akopyan və Levon Mnatsakayandır. Onun iddiasına görə, Hökumətin Müdafiə Nazirliyində mərkəzi aparatı şişirdərək bir sıra hərbi hissələrdə azaltmaya getməsinin də məğlubiyyətdə ciddi rolu olub.